Let's go. Let's go İsmail'e. Geçti. Geldi sattı Şahbulağa. Saat seçti. İhtiyacı yok, korkma. Bura İsmail'in Lahıc kasabasıdır. Cemaat dağılıb Kərbəlayı. Cinə şeytan oxşayırsan lan bu. Meşə pişiydi bu. Gidək onda Jessica'nı da yuxudan doğrusun. Mucizik cəhz çox da. Sizdə necədir qonaq evə gələndə? Düzə plov verirsiniz. Jessica, xoşuma gəldi bu. Çox sağ ol. Nə bulağıdır bu? Lamaz cəhz. Arada idmanlarla məşğul oluram. Burada asman körpü var. Baş sponsor Full Ice Tea, sponsor Real Cocktailleri, Turbaz, Bazar günü, saat 13'te, Xəzərdə.